Mayın 25-də Bakı Ağır Cinayətlər Məhkəməsində Almanya'dan deportasiya olunan siyasi mühacir Pünhan Kərimlinin işi ilə bağlı Hakim Samir Aliyevin sədrliyi ilə məhkəmə iclası keçirilib. Məhkəmə iclası açıq olduğu üçün məhkəmədə iştirak etmək istəyənlər olsa da, Pünhan Kərimlinin atası Vahid Kərimovdan başqa heç kim iclasa buraxılmayıb. Məhkəmə iclasından sonra Vahid Kərimov jurnalistlərə açıqlama verib. Evet, eləcələr içəri. Mən aşağıda soruşdum ki, açıq məhkəmədir. Burada hər bir vətəndaş iştirak eləyə bilər. Yolla keçən də. Sonra girdik, mənim aşağıda oğlan o konvoy dedi ki, içəridə hakimə deyərsən hakim. Heç hakimi mənim demək olar üzün görmədim. 15-20 metrə məsafə var bizim aramızda. Mən çaram, mən eşitmirəm. 68 yaşım var, 70 yaşı haqlayıram. Mən də yerimlə danışıram ki, bir dənə o mikrofonu qoşun, deyir mikrofon işləmir. Bunlara lazım olanda işləyir, bizə lazım olanda işləmir. Deyirəm kameranı açın, mənim uşağım günahlarını mənə sübut edin. Mən bilim ki, mənim uşağım günahkardır. Kamera işləmir, niyə işləmir? Niyə bu az kasıb xalq üçün, onu vətəndaş üçün işləmir? Bunları vətəndaşlara ələ salırlar. Bu kim ki işləri aparır, xalqa... Bu yazıq kasıb cəmatı, vətəndaşı bunları əzirlər, doğrudan əzirlər. Oğlunun heç vaxt narkotik satışı ilə məşğul olmadığını vurğulayan Vahid Kərimov hansı səbəbə görə həbs olunmasına aydınlıq gətirib. Həbs olunmağı heç nə, siyasi baxışına görə AXCP-nin 2016-cı ildən üzvü olub. Orada bu 2020-ci ildəki pandemiya dövrü oldu birinci mərhələdə. Polislərin başına ki, maşının üstünə ki, zibil atmışdılar Yasamalı rayonunun. İnşaatçılar prospektində və səhər-səhər tezdən Alatoran gecə ilə özlərinə lazım olanda kamera işləyir. Həmin o ziblatanların ailəsinin işlərini getdilər yorğan döşəkdən durğuzdular. Məni bağışlasın yanı vətəndaşlar. Tursiq Maike ilə ailələrin yanından durğuzub, ailələrin yanında qeyrətli Azərbaycan kişilərinə Doşan dedilər və orada Azərbaycan mühacirləri aksiya keçirdi, bu da orada iştirak edib və yana mikrofon əlində danışıb, yana ehtirazını bildirmişdi bu hadisələrə. Həyat yoldaşım mənim ürək xəstədir, hal-hazırda bugünkü gündə mənim yoldaşım yerdədir. Pünhanı şərlə, böhtənlə həbs elənəndən bəri. Kərimli Pünhan narkobaron oldu. Əgər mənim oğlum narkobaronsa demək mən narkobizneslə məşğulam. Ona görə mən Bakının hər tərəfində villalarım var. 69-cu ildə mən Bakı şəhərində yaşayıram. Əgər mən narkotiklə məşğul olmamışamsa, gələduzluq eləməmişəm. Necə olur mənim ki, o ali təhsilli oğlum gələduz olur? Hansı yolla olub bu? Mənə sübut eləsin, onu deyir. O Elman Quliyev var ya, o polkovnik leytinan. Qoy məni qəbul eləsin vilayət Eyvazov. Həmin polkovnik leytinan Elman Quliyev də çağırsın. Mənə sübut eləsin ki, oğlum narkotik, narkobarondur. Necə olur? Oğluma işgəncə verə-verə aparırlar. Yanvar ayının 25-də özə makar tipli silah adı ilə onu həbs eləyiblər. Vətəndaş əlivi qaldır, sizdə makar tipli silah var. Əfsuslar olsun ki, o makarti bilisiyla mənzil başına çatına qədər, apardıqları yerə qədər xemilyon da əriyib olub, çöylüb olub narkotika. Mənə gəl oğlumla narkobaronunsa iznaç vergilər departamentində, dövlət qurumunda alış-veriş eləyib. Hanı onun tərəzisi? Çəki tərəzisi, hanı kimlə alış-veriş eləyib? Deyirlər nə, şəxsiyyəti nə, məlum olmayan. Necə şəxsiyyəti məlum olmayan adam? Sən subit elə şəxsiyyə, necə olur Pünhanı sənə həbs eləyirsən, o satdıq adamı həbs eləmirsən. Vahid Kərimov məhkəmə əclasına yaxınlarının buraxılmamasına etiraz edir. Kərimli Pünhanın valideynlərin, onlar bir dənə məni buraxıblar. Nə xalası qızlarım buraxırlar, nə əmsi uşaqları, nə tələbə yoldaşlarım buraxırlar, belə şey ola. Açıq məhkəmədirsə, açıq eləsinlər. Qeyd edək ki, növbəti məhkəmə əclası iyunun 1-nə təyin olunub.